Dəyərli şagirdlər, 9-cu siniflər üzrə Azərbaycan dil ədəbiyyat fənnindən keçirilmiş olimpiada suallarının izahını təqdim edirəm. Birinci sualdan başlayaq. Biri məntiqi pozur. Burada göyümtül sifətin dərəcəsini yaradır morfoloji üsulla, Dəlisov dərəcə yaradır morfoloji üsulla, Qaraşın dərəcə yaradır morfoloji üsulla, Alatsik bu da dərəcə yaradır sintaktik üsulla, lakin açıq aşkar sözü burada məsələn açıq aydın, açıq aşkar burada açıq sözü dərəcə yaratmır. Deməli testimizin doğru cavabı B variantı olacaq. İkinci testimizə baxaq. Vurğuya əsasən verilmiş nümunələrin hansı nitq hissəsinə aid olduğunu müəyyən edin. Buna şagirdlərlə öz aramızda sonu iklə qutaran sözlər deyirik ki, bu sözlər vurğuya görə bu sözlərin mənası dəyişir, həmçinin qrammatik mənası, nitq hissəsi dəyişir. Misal üçün, vurğu əgər bir heca əvvəldə olarsa, bu sözlər isim hesab olunur. Vurğu sonda olarsa, sifət hesab olunur. Bunu da belə hesab olunur deyərək yox, tələffüz edərək tapmaq, müşahidə etmək mümkündür. Deyirəm ki, akademik məlumat, akademik məlumat, necə məlumat? Akademik məlumat, deməli burada vurğu sona düşdü və necə məlumat? Deməli, vurğu sona düşəndə olur sifət, o böyük akademikdir, bu zaman isim olur, vurğu bir heca əvvəldə olur, burada i hərfi yazaq. Antibiotik məhlullar, antibiotik məhlullar bu zaman sifət oldu, antibiotik bu zaman isim oldu. Klassik əsərlər, klassik əsərlər bu oldu sifət, o böyük klassikdir, o böyük klassikdir bu zaman oldu isim, tələffüzümdən müşahidə etməyə çalışın. Ritorik sual bu zaman oldu sifət. Sənin səsləndirdiyin fikir çox ritorikdir. Ritorikdir. Bu zaman oldu isim. Deməli, bu sxemə uyğun gələn cavabımız, baxaq, isim, sifət, sifət, isim, isim, sifət, sifət, isim. Deməli, test, ikinci testimizin doğru cavabı E variantı olacaq. Dəyərli şagirdlər, üçüncü testə baxaq. Sözlərin düzgün yazılış və tələffüzünü nəzərə alaraq, hansı bənddə düzəliş etmək lazım olduğunu müəyyən edin. A. Məxfi. Burada məxfi sözünün yazılışı və tələffüzü bir-birinə uyğundur. Asfalt sözündə də həmçinin böhtan sözündə böhtan yazılır, böhtan kimi tələffüz olunur. Bəxtiyar sözü bəxtiyar yazılır, bəxtiyar kimi tələffüz olunur. Müştəri sözü müştəri yazılmalıdır, müştəri kimi tələffüz olunmalıdır. Yəni biz baxmalıyıq. Transkripsiya tələffüzü bildirir, sol tərəfi isə yazılışı bildirir. Deməli, bu sözün yazılışı ilə tələffüzü əks yazılıb, yəni səhv yazılıb əslində. Sözün yazılışı müştəridir, tələffüzü isə müştəridir. Yəni, burada solla sağın yerini dəyişsək, sözün yazılışı və tələffüzü doğru olar. Deməli, üçüncü testimizin doğru cavabı D variantı olacaq. 4 nömrəli testə baxaq. Yanlış fikirləri müəyyənləşdirin. 1. Qoşmalı sözlər bütün cümlə üzvləri vəzifəsində çıxış edə bilir. Bəli, qoşmalı sözlər bütün cümlə üzvləri vəzifəsində çıxış edə bilir. Nadir vəziyyətlərdə təyin ola bilir. Yəni, ən az ola bildiyi cümlə üzvü təyindir, amma təyin vəzifəsində də ola bilir. Və bu deməkdir ki, qoşmalı sözlər bütün cümlə üzvləri vəzifəsində çıxış edə bilir. İkinci müddəamıza baxaq. Təsiflənən bütün feillər müxtəlif qrammatik məna növlərinin hamısı ilə işlənə bilmir. Bəli, hamısı ilə işlənə bilmir. Məsəl, deyək ki, oxumaq feildir. Biz oxuşmaq deyə bilmərik. Yəni, elə işlər, elə hərəkətlər var ki, onlar qarşılıqlı və yaxud da birgəlik icra olma, birgəlik məzmununda icra oluna bilmir və o cümlədən də digər qrammatik məna növlərinə dair nümunələr deyə bilərik. Misal üçün, feillərin əksəriyyəti məhsul növdə ola bilir, amma hamısı şəxsiz növdə ola bilmir. Deməli, ikinci müddəamız da doğrudur. Birinci və ikinci müddəalarımız doğrudur. Üçüncü müddəaya baxaq. Feili birləşmələrlə, tərkiblərlə ifadə olunan cümlə üzvlərinin təyini olur. Feili birləşmələrlə ifadə olunan cümlə üzvlərinin təyini olmur. Bu nə ilə bağlıdır? Çünki biz cümlə üzvlərini taparkən
fikir verdiyimiz məqam cümlüzləri əslində sintaktik əlaqənin bir nəticəsidir. Sözlər məna və qramatik cəhətdən sintaktik əlaqəyə daxil olur. Misal üçün, mən hər zaman izahlarımda bildirirəm. Deyək ki, biz bir sözü tamamlığa oxşadırıq. Əgər o bizim tamamlığa oxşatdığımız söz xəbərlə sintaktik əlaqəyə, yəni hal şəkilçili əlaqəyə, əvvəlki proqram materiallarında, əvvəlki mövzularda idarə əlaqəsi dediyimiz sintaktik əlaqəyə daxil olmayıbsa, deməli o tamamlıq deyil, biz səhv etmişik, biz sadəcə oxşatmışıq. O cümlədən də bizim təyin hesab etdiyimiz söz aid olduğu sözlə hər hansı bir şəkilsiz sintaktik əlaqəyə, yəni yanaşma əlaqəsinə daxil olmalıdır. Daxil olmayıbsa, deməli o təyin deyil və feili birləşmələrin aslı tərəfində təyinə bənzətdiyimiz söz axı, feili birləşmələr məsdər tərkibi, feili sifət və feili bağlama tərkibi formasında olur və feillər də ətrafına söz toplayır və məsdər feili sifət, feili bağlama öz xüsusiyyətindən istifadə edərək bizim təyinə oxşatdığımız sözü də öz lord dilinə deyək, öz qanadının altına alır. Yəni, onu da öz tərkibinə daxil edir, artıq bir yerdə feili birləşməyə çevrilir, ona görə də feili birləşmənin təyini olması mümkün deyil, burada yazıb amma olur, deməli, bizdən də yanlış cavabı soruşduğuna görə 3-cü müddəa doğru cavabdır bizim üçün. Zərf bütün cümlə üzvləri vəzifəsində işlənə bilir, bəli, işlənə bilir, hətta təyin də ola bilir. Deyirəm ki, yuxarı mərtəbələr təmir olundu, hansı mərtəbələr təmir olundu? Deməli, 4 doğru müddəada ancaq bizdən yanlış müddəanı istəyir. Feili bağlamalar da zərf kimi hərəkətin tərzini, yerini, zamanı, kəmiyyətini bildirir. Feili bağlama hərəkətin yerini heç bir zaman bildirməz. Çünki feil bağlama məzmununda yer məzmunu axtarmaq mümkün deyil. Deməli, 5-ci müddəada yanlış müddəadır. Bizdən də yanlış müddəaları soruşur. Ona görə də 4-cü testimizin doğru cavabı 3-5 olacaq. Yəni, A variantı. 5-ci testə baxaq. Sözlərdən birinin ismin hansı anda olduğunu söyləmək mümkündür. A variantında biz bilirik ki, alınma sözlərdə kökdəki sait düşür, mənsubiyyət və hal şəkilsi qəbul edəndə, milli sözlərdə isə yalnız mənsubiyyət qəbul edəndə düşür. Deməli, əgər isim alınma sözdürsə, onun yanında, onunla əlaqədə olan başqa bir söz yoxdursa, biz o həmin şəkilçinin, saitlə başlayan şəkilçinin mənsubiyyət yoxsa hal şəkilçisi olduğunu müəyyənləşdirməkdə müəyyən məqamlarda çətinlik çəkə bilərik. Yəni, həmin şəkilçi əgər inlə bitibsə, bizim dilimizdə in mənsubiyyət şəkilçisi də var, yəl çal şəkilçisi də var və kökdə istənilən halda sait düşürsə, bu sözün hansı halda olduğunu bilmək üçün digər bir sözün olması lazımdır. Sənin fəslin olanda budakı in mənsubiyyət şəkilçisi olur, fəslin xüsusiyyətləri olanda isə bu zaman olur yəl çal şəkilçisi. Deməli, A-nı müəyyənləşdirmək mümkün deyil, eyni prinsiplə D-ni müəyyənləşdirmək mümkün deyil, B-ni müəyyənləşdirmək mümkün deyil, E-ni müəyyənləşdirmək mümkün deyil, C variantını isə müəyyənləşdirmək mümkündür ki, könül sözündə yalnız mənsubiyyət şəkilçisi artırdıqda kökdəki sait düşür, hal şəkilçisi artırdıqda isə düşmür. Deməli, könül sözündəki ün mənsubiyyət şəkilçisidir, deməli, söz özü adlı haldadır. 5-ci testimizin doğru cavabı C variantı olacaq. 6-cı testə baxaq, namərtlik sözünün morfoloji təhlillə bağlı hansı fikir doğru deyil? Bizdən morfoloji təhlil soruşur. Dərhal sualları oxuyarkən, mütləq şəkildə imtahanlarda bu kimi xətlərdən, işarələrdən istifadə etməliyik, çünki burada doğru deyil yazır, bu bizim diqqətimizdən yayına bilər. Burada da morfoloji təhlil soruşur bizdən. Yəni, morfoloji təhlil deyərkən bunu göz önünə almalıyıq ki, biz yalnız morfoloji məsələlərə, təhlilə aid müddəaları baxırıq, nəzərdən keçirdirik. Amma burada D variantında yazır ki, sözdə 3 hərf fərqli tələffüz edilir. Bu, morfoloji təhlilə aid bir müddəa deyil. Ona görə bu test əslində çox da çətin test deyil, hansı fikir doğru deyil, deməli D variantı doğru deyil, çünki D variantındakı müddəa ümumiyyətlə morfoloji təhlilə aid deyil. 7-ci testimizə baxaq, hansı bənddə işlənmiş köməkçi nitq səsinin məna növü digər sözlərə əsasən müəyyən edilir? Belə hal mövcuddur, qoşmada mövcud ola bilər, belə bir hal mövcud ola bilər ədatda. Ən çox da ədatda mövcud olur belə hal ki, işlənən
bir söz, deyək ki, qüvvətləndirici adatdır, yoxsa əmr adatıdır. Bir də qoşmada mümkündür belə bir hal. Deyək ki, kimi qoşmasıdır, evə kimi mənə yoldaş ola bilərsəmi, burada məsafə bildirir, evə kimi dedikdə. Mən sənin kimi oxuyuram, burada isə bənzətmə bildirir. Demək ki, ona qoşulan sözü əsasən müəyyənləşdiririk. O cümlədən də ədatda belə bir hal mümkündür. Burada C variantıdır. Biz burada ha ədatının əmr ədatı olduğunu bax sözünə əsasən bilirik. Çünki bax sözü əgər əmr şəklindədirsə, bu ha demək ki, əmr ədatıdır. Yoxsa deyirəmsə ki, belə bir cümlə, o yaxşı adamdır ha, belə deyirəmsə, deməli buradakı ha isə qüvvətləndirici ədatdır. Bizim cümləmizdə isə əmr ədatıdır və cümlədə digər söz əsasən, yəni bax sözünə əsasən, burada ha ədatının mənaz növünü müəyyənləşdirə bildik. 8-ci testə baxaq. Söz birləşmələrindən birini bir düzəltmə sözlə ifadə etmək mümkündür. Mətni redaktə edən şəxs redaktor, bu düzəltmə sözü hesab olunmur dilimizdə. Saç qırxan şəxs bərbər, bu da düzəltmə sözü hesab olunmur. Xəstələri müalicə edən şəxs həkim, bu da düzəltmə sözü hesab olunmur. Paltar tikən şəxs dərzi, bu da düzəltmə sözü hesab olunmur. Eyni millətdən olan iki şəxs, məsələn soy, daş şəkilçisi dilimizdə, yəni daş forması dilimizdə şəkilçi hesab olunur. Çünki daş sözü şəkilçi kimi ifadə etdiyi mənada müstəqil, eyni mənada müstəqil dilimizdə söz kimi işlənə bilmir. Buna görə biz daşı, vətəndaş, soydaş bu vəziyyətlərdə şəkilçi hesab edirik. Deməli, eyni millətdən olan iki şəxs, soydaş, soydaş sözü isə düzəltmə sözdür. Deməli, 8-ci testin doğru cavabı E variantı olacaq. 9-cu testdə baxaq. Silogizmin boş qalan xanasına yazılmalıdır. İsimləşmiş sözlər cümlədə müftada tamamlıq, zərflik və xəbər ola bilir. Yəni, sözlər isimləşərkən bu cümlə üzvləri ola bilir. Sifət və say cümlədə müftada tamamlıq, zərflik və xəbər ola bilər. Deməli, sifət və say cümlədə isimləşib ki, bunlar ola bilir. Çünki birinci müddəamızda bunu deyirdi. Deməli, həm say, həm sifət isimləşir. Deməli, C variantı artıq uyğundur ki, biz C variantını ikinci müddəyə artıra bilərik ki, həm say, həm sifət isimləşir və isimləşən say və sifət də cümlədə müftada tamamlıq və zəfli xəbər ola bilər. Deməli, 9-cu testimizin doğru cavabı C variantı olacaq. 10-cu testə baxaq. Ən az orfoqrafik səhvə yol verilmiş cümlə hansıdır? A variantı bitkiləri sözü səhv yazılıb, məşhur sözü səhv yazılıb. Deməli, iki səhv yazılmış söz var. B variantında sujetli sözü sujetli formasında yazılmalıdır. Əsərlər struktur baxımından həm nəzm, həm də nəsrlə yazılır. B variantında deməli bir səhv yazılmış söz var. C variantında layihə sözü səhv yazılıb, institut sözü səhv yazılıb, smeta sözü səhv yazılıb, çünki smeta formasında olmalıdır. D variantında əsrlər sözü i ilə yazılmalı idi, səhv yazılıb, hökmdar sözündə ü olmamalı idi, hökmdar sözü səhv yazılıb, huzuruna yox, huzuruna olmalı idi. Deməli 3 söz səhv yazılıb. Uşağın kiprikləri yox, kirpikləri. Cür lampanın lampa yox, lampa formasında yazılmalı idi. Deməli, ən az səhv yazılmış söz B variantındadır ki, yalnız sujetli sözü səhv yazılıb. Deməli, 10-cu testin doğru cavabı B variantı olacaq. 11-ci testdə baxaq. Sxemi tamamlayacaq fikri və nöqtələrin yerinə yazılacaq sözləri müəyyən edin. Səttar. Qoşa samitli sözdür. İkinci samit, cingiltili tələffüz olunur. Baxaq bəndlərimizə. A variantında yazır, söz ortasında yanaşıcağın incisi samitlə ikincisi fərqli tələffüz olunur. Müddə doğrudur, amma nümunəsi təəccüb sözündə dəyişmə baş vermir. Deməli, nümunəsi yanlışdır, amma haqqında sözü ikincisi fərqli tələffüz olunur. Haqqında sözündə birincisi fərqli tələffüz olunur. Deməli, nümunəsi yanlışdır. B variantında yanaş gələn müxtəlif cinsli samitlərdə, burada müxtəlif cinsli deyil samit, ona görə B variantı da yanlışdır. C, D, Y variantlarına baxaq. Söz ortasında səs düşmə hadisəsi baş vermişdir. Səs düşmə hadisəsi deyil səttar sözündə. Səttar sözündə ikinci T, D-yə keçəcək. D variantı yanaş gələn cinsli samitlərdən ikincisi fərqli tələffüz olunur. Bəli, D variantı müddəası doğrudur. Hiçcə nümunə sözləri də doğrudur. Tappıltı. Yəni, qoşa T, qoşa Q, qoşa P samitlərində ikincisi cingiltiliyə keçir. Qoşa Q samitlərində isə birincisi kara keçir. Bu qaydadır ki, bizdən soruşur. Sadəcə olaraq sxem formatında biraz
fərqli formatda soruşur. Deməli testimizin doğru cavabı D variantı olacaq. Təhlil naminə E variantına da baxaq. Yanaş gələn santinə yazışı və tələffüzü fərqlənmir. Orada səddar sözündə fərqlənirdi. Bu tamamilə yanlış müddəadır. 12-ci testimizə baxaq. Biri tre işarəsinin işləndiyi məqam deyil. Ümumiləşdirici sözlər həmcins sözlərdən sonra işləndikdə onlardan əvvəl tre qoyulur. Bəli, əvvəl işləndikdə isə qoşa nöqtə qoyulur. B variantı müəllifin nitqi ilə vasitəsi nitqi növbələşdikdə, bəli, bu zamanda tre-dən istifadə olunur. Vasitəsi nitq dialoq şəklində qurulduqda vasitəsi nitqdən əvvəl, bəli, bu zamanda tre-dən istifadə olunur. Xüsusiləşən əlavələrdən əvvəl, bəli, bu zamanda tre-dən istifadə olunur. Lakin D variantında rəqəm ilə yazılmış say ilə ınzı şəkilçisi arasında olan işarə diffs işarəsidir. Yəni diffs orfoqrafik işarədir, dəyərli şagirdlər. Tre isə sintaktik işarədir. Bunu bir mənalı olaraq bilməliyik. Yəni, tre durğu işarəsidir. Nə tər ki, nöqtə, vergül, sual nida olan kimi tre-də bir durğu işarəsidir. Amma defis orfoqrafik işarədir, yəni yazı işarəsidir. Ona görə 12-ci testimizin doğru cavabı D variantı olacaq. Yəni, bu testi doğru etmək üçün defis ilə tre-nin fərqini bilməyimiz lazım idi. 13-cü testə baxaq. Rəqəmlərin qarşısında yazılmalıdır. Cümlənin xəbəri ola bilmir. Burada ismin hallarıdır. Misal üçün, təsirli kəl cümlənin xəbəri ola bilmir. Misal üçün, qeyri-müəyyənkəl cümlənin xəbəri ola bilmir. Müftəda ismi xəbər və təyin olur. Digər hallar, misal üçün, yönlü kəl ismi xəbər ola bilər, amma təyin ola bilməz. Müftəda ismi xəbər və təyin olan adlı xaldır. Və digər hallar isə nə müftəda və təyin ola bilmir. Yalnız adlı hal müftəda və təyin ola bilir. İsmi xəbəri isə digər hallar ola bilir. Deməli, üçünün də ödəndiyi hal adlı haldır. Deməli, iki də adlı hal olacaq. Tamamlıq, zəflik və ismi xəbər olmaq isə yönlük, yerlik və çıxışlı hala aiddir. Bir də müəyyən yerlik halda xəbər ola bilir, amma tamamlıq, zəflik ola bilmir. Amma üçünün də ödəndiyi müddə yönlük, yerlik və çıxışlı haldır. Deməli, testimizin doğru cavabı C variantı olacaq. Təsirli hal, qeyri-müəyyən yerlik hal, adlı hal və yönlük, yerlik, çıxışlı hal. Növbəti testimizə baxaq. İbrahim klassik, rock, xalq və pop musiqilərini dinləməyə çox sevir. İbrahimin hansı janrı nə zaman dinlədiyi ilə bağlı aşağıdakı məlumatlar bilinir. Bu suallar verbal məntiqlə bağlı suallardır. Maraqlı da bir sualdır, amma o dərəcədə də çətin deyil. Yolda maşınla gedərkən klassik musiqi dinləyir. Bizə cədvəl verilibdir. Yemək yeyərkən, oyun oynayarkən, istirahat edərkən, heç maşınla gedərkən nə etdiyi ilə bağlı cədvəlimizdə bir məsələ yoxdur. Testimizdə bir fikirləşəcəyimiz bir məqam yoxdur. Sadəcə bu müəyyən aldadıcı bir müddəadır. Yemək yeyən zaman pop musiqisi dinləyir. Deməli, yemək yeyən zaman pop musiqisi dinləyirsə, biz baxırıq yemək yeyərkən pop musiqisi olan bəndlərə yalnız. Burada C variantında yemək yeyərkən pop musiqisi dinləyir və E variantında yemək yeyərkən pop musiqisi dinləyir. Baxaq digər müddəalara. Oyun oynayarkən rock və ya pop musiqisi dinləyir. Deməli, bəndimizdə rock və ya pop olsa oyun oynayarkən biz doğru götürərik. Rock da olsa, pop da olsa. E variantında xalq musiqisi yazıbdır. Deməli, E variantında çıxaq. D-ni, B-ni və A-nı elə öncədən çıxmışıq. Çünki pop musiqisi dinləyir də yemək yeyərkən. Rock musiqisini seçə bilərik. Çünki müddəamızda deyirdi ki, rock və ya pop musiqisi dinləyir. Deməli, rock da olsa düz götürə bilərik. Deməli, bu da doğru məsələdir. Müddəanın doğru olduğunu isbat edir. Keçək istirahat edərkən görək nə baş verir. İstirahat edərkən xalq və ya rock musiqisi dinləyir. Deməli, istirahat edərkən də xalq və ya rock musiqisi cavabı olsa cədvəlimizdə doğru götürərik. Deməli, burada da rock musiqisidir. Deməli, testimizin doğru cavabı C variantı olacaq. Növbəti testimizə baxaq. Növbəti testimiz də maraqlı bir testdir. Müxtəlif sektorlar üzrə sənaye məhsullarının ixracat statistikası, yəni bir diaqram təqdim olunub bizə və bu diaqramda olan məlumatlara əsasən yenə verbal məntiqlə bağlı bir testdir. Bu qrafiklə verilən məlumatlara əsasən aşağıdakılardan hansı yanlışdır? 2 ildə ən çox ixrac sektoru maşın sənayesinə aiddir. 2 ildə ən çox ixrac sektoru maşın sənayesinə aiddir. Bəli, göy hərflə verilən, burada göy diaqramla verilən, burada işarələri bizim üçün göstəribdir. Maşın sənayesidir, ən çoxdur maşın sənayesi. Baxırıq ki, ən hündür diaqramlar bunlardır.
Deməli, 2016-cı ildə elektronik avadanlıqlar ən çox ixrac edilən məhsullar arasında 3-cü yerdədir. 2016-cı ildə elektronik avadanlıqların rəngi bu rəngdir və 3-cü yerdədir. 1-ci yer, 2-ci yer və 3-cü yer. Deməli, B variantı da doğru müddiadır. Bizdən yanlış müddianı soruşur. 2017-ci ilin ixracat statistikasına görə ən az inkişaf dinamikası dəmir sənayesində olmuşdur. 2017-ci ildə baxaq görək, ən az inkişaf dinamikası dəmir sənayesində olmuşdurmu? Dəmir sənayesinin işarəsi göydür. Bəli, ən qısa diaqramımız göydür. Yəni, açıq rəngli göy, açıq göy. Deməli, doğru müddiadır bu da. Bizdən yanlış müddəni soruşur. Hər ikinin statistikasına əsasən ən az fərq elektronik avadanlıqların ixracatında müşahidə edilmişdir. Yəni, elektronik avadanlıqların ixracatında artım az olmuşdur. Hər ilin statistikasına görə, bəli, elektronik avadanlıqlar burada 4000 üzərindədir. Burada isə heç 4000-ə də çatmır. Deməli, ən az fərq elektronik avadanlıqlarda müşahidə olunmuşdur. Və bütün sektorlar üzrə 2017-ci ildə ixracat artmışdır. Bütün sektorlar üzrə 2017-ci ildə ixracat artmamışdır. Çünki elektronik avadanlıqlarda çox cüzi də olsa, baxın, xəttə çatmır. Çox cüzi də olsa, azalma müşahidə olunmuşdur elektronik avadanlıqlarda. Deməli, hətta paltar sənayesində də 2017-ci ildə azalma müşahidə olunmuşdur. Çünki buradakı bu diaqram, buradakı diaqramdan 2016-cı ildən gödəkdir. Deməli, azalmanı göstərir. Bütün sektorlar üzrə 2017-ci ildə ixracat artmışdır müddiası. Yanlış müddiadır və testimizin doğru cavabıdır. Bizdən də yanlış cavabı istəyirdi. 16-cı testə baxaq. Xalq öz vətənini necə tapdı əfsanəsində yazılır. İnadla irəli gedənlər nəhayət bu səfərlərin mənasını başa düşdülər. Bu səfərin mənası aşağıdakılardan hansıydı? Bu 5-ci sinif dərsliyində Şimali Amerika əfsanəsidir. Hopi hindularının kulturasından, mədəniyyətindən bəhs edir və orada insanlar pisliklərdən, pis əməllərdən uzaq olan bir yer, bir dünya arzulayırlar və insanları rəzil əməllərdən təmizləmək cavabı elə dərslikdə də verilir, əsərin özündə də verilir ki, inadla irəli gedəndə nəhayət bu səfərlərin mənasını başa düşdülər ki, insanları, səfərin mənası insanları rəzil əməllərdən təmizləməkdir. 17-ci testimizin doğru cavabına baxaq. Sualların yerinə uyğun gələn bəndi seçin. İndi onu səngərdə bəs üşütmürmü qar, külək, ömrüm günüm, körpə quzum, qurban olum adına, niyə kök sötürürsən o düşəndə yadına, atan yazır, hələ xoşdur bu tərəfdə havalar, deyir, oğlum darıxmasın, görüşərik bu bahar. Bu şeir aynənə bir nağıldır, Can nənə bir nağıldır, Əhməd Cəmilin şeiridir, bu da 5-ci sinif proqramındandır, Ay nənə bir nağıl da de, ömrüm günüm, yat daha, hamısını indi desəm, nağıl qalmaz sabaha. Burada deyir, oğlum darıxmasın, görüşərik bu bahar. Yəni, şeiri bilməyimiz lazım idi və yaxud da şeirin müəyyən hissələri məzmunla tanış olanda bu şeirin məhz Can nənə bir nağıl deyir şeirinə aid olduğunu bilirik. Sonrakı misallarda da belə olur ki, baxçalarda çiçək açar, gülöyüşə, nar, yasəmən, qaranquşla bir zamanda qayıdıram kəndə mən. Yəni, atasının sözlərini nənə nəvəsinə çatdırır. Deməli, testimizin doğru cavabı Əhməd Cəmil Can nənə bir nağıldır şeiridir. 18-ci testdə baxaq. Sabir Əhmədlinin dərs hekayəsində hadisə ardıcılığı hansı bənddə düzgündür? Deməli, dərs hekayəsində 20 yanvar faciəsindən bəhs olunur və orada məktəb direktoru məktəbdə olan davamiyyətdən narahatdır, belə əhvalatlar cəryan edir. Şagirdlər gördükləri, şahid olduqları, qohumlarında, ailələrində şahid olduqları hadisələrdən çox məyusdurlar, çox ümidsizdirlər. Və deməli, əsər başlayır ki, məktəbin direktoru çıxışda pilləkan başında dayanıb, gözünü darvazaya dikmişdi, siniflər boşdur, yaxın evlərdən 5-10 şagird gəlmişdi, onlar da eləcə dəhlizdə, həyətdə girlənib, harasa itdilər. Deməli, üçüncü hadisə ilə başlamalıdır doğru ardıcılığımız. Burada 3 ilə başlayan A-dır, C-dir və D variantlarıdır. Və növbəti hadisə bu olur ki, direktor davamiyyətdən narahatdır və artıq
Müəllimlər də etiraz edir, onlar bildirirlər ki, nəqliyyat işləmir, yollar qarışıqdır. Belə halda körpü uşaqların məktəbə gəlməyi təhlükəlidir. Deməli, 3-dən sonra 5 olmalıdır. 3-dən sonra 5 olan variantımız C variantı və D variantıdır. Deməli, A variantında çıxırıq. B və Y variantları öncədən çıxmışdı. Qalır C və D variantı. 3-5, 3-5-dən sonra baxaq, digər ardıcılıqları müəyyənləşdirək. Onun müəllimə, Sonanın qardaşı ölüb, ilk partada təkcə əyləşmiş Zivər soruşdu. Siz şəhidlər xiyabanına getməmişsiniz. Müəllim sinifə girir və dərs prosesi başlayır və partaların əksəriyyətinin boş olduğunu görür və bu zaman artıq hadisədən xəbərsizmiş kimi uşaqlarda bir rahatlıq yaratmaq üçün uşaqlarla söhbətə başlayır və o zaman uşaqlardan bu cavabı alır və deməli ondan sonra 4 gəlməlidir və D variantı da çıxır. Testin cavabı 3, 5, 4, 2, 1 olur. 2-də isə həmin məktəbə də baxan, həmin məktəbə də nəzarət edən sahə müfəkkilinin də öldüyü haqqında şagirdlər müəllimə məlumat verir. Soldat yaxınlaşıb qabağını kəsib, avtomatın qundağı ilə elə vurub ki, oradaca yıxılıb yerə. Sahə müfəkkili öz maşında ötürmüş oradan, saxlayıb maşını düşüb gəlib, görüb soldata deyib, niyə vurdun onu? Soldat avtomat çevirib Uçaskovunu da ortasından iki güllə vurub. Və sonda isə direktorun tapşırığı, direktorun göstərişi vardı, atışmadan nə düşüb, nə qalıbsa gətirsinlər. Bir neçə də maşın gəlmişdi məktəbin qapısına, maskivi, şiqullərin qanadı əzilmiş, burnu ovulmuşdu. Salamat olan da vardı, amma olanların da elə içi düşmüşdü. Deməli, testimizin doğru cavabı C variantı olacaq. 9-cu testə baxaq. Verilmiş misraları ardıcılıqla sıralayın. Bu misraları ardıcılıqla sıralamaq üçün şagird şeiri əzbər bilməlidir. Yeganə şərt budur. Bu şeir Bəxtiyar Vahabzadənin vətəndaş şeiridir. 7-ci sinif dərsliyindəndir. Bu bənddə şeirin 3-cü bəndidir. 2-ci bənddə 3-cü bənd də müəyyən oxşarlıqlar var. Bu 3-cü bənddir. Vətəndaş, nə gözəl səslənir bu söz. Yəni, bir iqlimdə böyümüşük biz. Səni də, məni də böyüdən vətən, sənə də anadır, mənə də ana. Sən də cavab deysən, mən də hər zaman vahid anamızın xoşbaxlığına. Yəni, bu misraları düzgün sıralamalıydıq. Deməli, birinci 5 ilə başlayır. Dən sonra 3 gəlir, yəni bir iqlimdə böyümüşük biz, yəni vətəndaş, nə gözəl səslənir bu söz, yəni bir iqlimdə böyümüşük biz, yəni 5-dən sonra 3 gəlir və 5, 3, sonra 3-dən sonra 1 gəlir, səni də, məni də böyüdən vətən, 5, 3, 1 cavabımız isə B variantındadır, deməli testimizin doğru cavabı B variantı olacaq, 5, 3, 1, 6, 4, 2, yəni sənə də anadır, mənə də ana, 6, 4, sən də cavab deysən, mən də hər zaman və sonra 2, vahid anamızın xoşbəxtliyinə. Növbəti testə baxaq. Verilmiş obrazların iştirak etdiyi əsəri və onun müəllifini müəyyən edin. Tofiq, Gülər, Zeynəb, bu Elçin Hüseynbəylinin Firuzə qarşılı xəncər əsərindəndir. Bu əsər də Qarabağ müharibəsinə həsr olunmuşdur və burada Tofiq ailənin başçısıdır, Gülər onun 3 yaşlı qızıdır, Zeynəb isə həyat yoldaşıdır. Deməli, testin doğru cavabı D variantı olacaq, yəni 1-ə B, yəni Firuzə qarşılı xəncər və 1 Elçin Hüseynbəyli. Testimizin doğru cavabı D variantı olacaq. 21-ci testə baxaq. Nümunə ilə bağlı doğru fikir göstərin. Qarşı yatan qara dağım yıxılıbdır. Ozan sənin xəbərin yox. Kölgəlicə qabaq ağacım kəsilibdir. Ozan sənin xəbərin yox. Maraqlı bir testdir. Şeir parçası Bamsı Beyrək boyundandır və Bamsı Beyrək boyunda, yəni Baybürənin oğlu Bamsı Beyrək boyudur Kitab Dədə Qorqud dastanında və burada Beyrəyin bacısı Qazanxana bu misralarla müraciət edir və deməli A variantı yanlışdır, B variantı yanlışdır. Qoşma janrındadır deyir, bu da yanlışdır, çünki qoşmanın janr tələbləri var ki, hər misra 11 hecadan ibarətdir, lakin burada 2-ci və 4-cü misralar 11 heca deyil. Digər 1-ci və 3-cü misrada da 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12 hətta heca var.
deməli qoşma deyil. Şeirə baxsaq inversiya yoxdur. Çünki qarşı yatan qara dağım yıxılıbdır. Burada qarşı yatan qara bu dağın təyinidir və təbii olaraq əvvəldə gəlməlidir. Digər misralarda da belə hal mövcuddur. Çöl gəlcə qabağas burada da eyni şeydir. Ozan sənin xəbərin yoxdur. Yoxdur xəbər. Sənin xəbərin müftada Ozan da xitabdır. Deməli inversiya da yoxdur. Ümumiyyətcə Dədə Qorquddakı və bütün dastanlarımızdakı şeirlər bu xalq yaradıcılığıdır və burdakı şeirlər heca vəzindədir. Lakin şagird bu son saçdırıcılığı ondan ibarətdir. Şagird bənddə misalların hamısının bərabər olduğunu öyrənib heca vəzində. Lakin Dədə Qorqud dastanında heca vəznimizin Dədə Qorqudun yaranma tarixi tam olaraq da bəlli deyil və orada heca vəznimizin yarandığı, yaranma mərhələsi görünür. Yəni tam olaraq şeiriyyətin formalaşmadığı bir dövrdür və orada bütün misralar yox, heca hələ formalaşma prosesi keçir burada. Deməli, birinci və üçüncü misralarda hecaların sayı bərabərdir. İki və dördüncü misralarımızda isə öz arasında bərabərdir. Deməli, ümumiyyətlə, şagird bilməlidir ki, dastanlarımızdakı şeirlər heca vəzindədir. 21-ci testin doğru cavabı C variantı olacaq. 22-ci testdə baxaq. Verilmiş nümunənin xüsusiyyətlərini nəzərə alaraq janrını və misraların düzgün ardıcılığını müəyyən edin. Biz bilirik ki, bayatılar eləmi, əzizim, bu kimi sözlərlə başlayır. Deməli, həmçinin qafiyə quruluşu, bayatının qafiyə quruluşu belə olur ki, birinci, ikinci, dördüncü misralar qafiyə, üçüncü misra isə sərbəst olur. Deməli, bayatı cavabı burada iki dənədir. Lakin birinci başlamalıdır iki ilə. Deməli, birinci iki, sonra eləmi oda gəldi, pərvanə oda gəldi. Deməli, olmalıdır bir, ikidən sonra bir. Sonra olmalıdır, el köçdüyü yurtda qaldım, el köçdüyü yurtda qaldım, deməli 4, başıma o da gəldi. Yəni, el köçüb yurtda qalmağım da mənim başıma gəldi. Deməli, 22-ci testin doğru cavabı E variantı olacaq. 23-cü testdə baxaq, dəyərli şagirdlər. Jack Londonun kiş haqqında hekayət əsərində baş vermiş hadisələrin ardıcılığın düzün. Bu da 5-ci sinif dərsliyindəndir, kiş haqqında hekayət və bu da maraqlı bir deməli, buzlu okean ətrafında yaşayan bir tayfanın, qədim bir tayfanın yaşayışından və orada müdrik məsələlərdən bəhs edir. Deməli, kiş ayıları necə ovladığının sirrini açır. Kloşkvanın geniş daxmasında məşvərət zaman kiş ona və anasına verilən ət payının həmişə köhnə, bərk və sürsümüklü olduğundan şikayətlənir. Deməli, burada əsər belə olur ki, kişin atası məşhur güclü bir ovçu olur və tayfa azlıq çəkən zaman onun atası nəhəng bir ayı ovlayır və tayfanı azlıqdan xilas edir və bu zamanda özü aldığı yaralardan həlak olur. Və sonralar qəbilə insanları, tayfa insanları bu kişinin atasının bu xidmətlərini undururlar, onun ailəsinə yaxşı baxmırlar, onlar qəbilənin ən yoxsul insanlarına çevrilirlər və bir gün kiş həmin məşvərətdə, qəbilə başçısının məşvərətində və həmin o qəsəbə başçısının, qəbilə başçısının məşvərətində öz etirazını dilə gətirir. Deməli, birinci olacaq 2, 2 ilə başlayacaq. Və sonra 2-dən sonra deməli kiş bu etirazları edir və sonrakı müddəalarla tanış olaq və sonra onun bu şikayətinə gülürlər, onu məsxərəyə qoyurlar və onun hələ yaşının az olduğunu və bu müzakirədə iştirak etməyə yaşının çatmadığını bildirirlər və öz ədalətsizliklərinə haqq qazandırırlar və sonra kiş özü ovçuluq etməyə gedir və bu zaman onun 3-4 gün gəlmədiyini görən anası Aykika saçlarını yolur, böyük matəm əlaməti olaraq üz gözünə kül sürtür. Deməli, testimiz 2-3 ardıcılığı ilə başlamalıdır və burada da 2-3 ardıcılığı ilə başlayan yalnız A variantıdır. Və sonra nə baş verir? Qəsəbən kişilər və qadına kiş üçün daxma tikirlər. Kiş artıq qəsəbən hörmətli adamına çevrilir. Çünki o söz vermişdi ki, ədalətli olacaq, gətirdiyi övü insanlar arasında bərabər böləcək, həm də istedadına görə hörmət qazanır və artıq o belə bir tələb qoyur ki, onları yaşamaq üçün yaxşı bir ev tikilməlidir, daxma tikilməlidir. Deməli 2 3 4, sonra 5. Bir axşam məşvərət zamanı uzun söz söhbətdən sonra bu qərara gəlindi ki, belə uğurlu
ov etməyinin sirrini öyrənmək üçün kişinin izi ilə güdükçü göndərsən. Çünki onlar şübhələnirdilər ki, balaca bir uşaq necə böyük ayıları ovlaya bilər. Və sonra kiş ayıları necə ovladığının sirrini həmin insanlara açır. Deməli, 23-cü testin doğru cavabı A variantı olacaq, dəyərli şagirdlər. 4-cü testə baxaq. Abdullah Şahidin köç hekayəsi ilə bağlı yanlış fikirləri seçin. Birinci müddada deyir, köç hekayəsində əhvalat avqust ayında baş verir. Orada elə əsərin əvvəlində əhvalatın may ayında baş verdiyini bildirir. Bizdən də yanlış fikirlər soruşur. Deməli, bir yanlışdır. Sərdə Salman kişi, Kərim baba, Mərmər adlı pişik, Qızıl adlı it obrazları iştirak edir. Bəli, iştirak edir. Həmin Qızıl adlı it elə Kərim babanın iti idi. Deməli, Mərmər isə o köç edən, yaylağa köç edən ailənin pişiyidir. Deməli, iki doğru müddadır. Bizdən yanlış müddialar soruşur. Kərim babanın danışdığı əhvalatı əhvalat Borçalı meşəsində baş verir. O, Borçalı meşəsində pələnglə qarşılaşdığından danışır. Deməli, üstdə testimizin doğru cavabı da, lakin bizdən müddəa doğrudur, üzr istəyirəm, müddəa doğrudur, lakin bizdən yanlış cavabı soruşur. Kərim baba pələngi öldürməyinə çox sevinir. Yox, orada deyir ki, Kərim baba pələngi öldürdüyünə çox peşman olur. Deməli, 4 testimizin doğru cavabıdır, yəni yanlış müddəadır. Şəhərli oğlan yaylağa gəldiyi üçün çox peşman olmuşdu, xeyr əksinə. Şəhərli olan yaylığa gəldiyi üçün çox sevinirdi. Əvvəl düzdür, uşaqlara yoluşmasa da, sonra uşaqlarla dil tapırdı və günləri çox xoş keçirdi. Deməli, 24-cü testimizin doğru cavabı 145Y variantı olacaq. 5-ci testə baxaq. Durna teli qolu ilə bağlı hadisələrin baş vermə arzılığı nəzər alaraq nümunələri düzgün sıralayın. Və bu qolda Eyvaz əsir düşür və biz bütün şeyləri, bəndləri oxuyub sonra uyğunlaşdırmalıyıq. Nigar xanım, sənə deyim, bu gələn Eyvaz, bu gələn. Xəbər verin, dəllərim oyansın, tutulubdur, bir Eyvazım əldədir. Qoşun gəlib, dört yanımız aldılar. Belə nə yatmısan, ayıl Eyvaz xan, bu Eyvazın əsir düşməsi anıdır. Bir atı var alapaça, aman vermir qırat qaça, şeşbərinin ucu haça, Gizroğlu Mustafa bəy, bu da əsərin sonuna yaxın, Köroğlu Gizroğlu Mustafa bəyi tərifləyərkən deyir bu sözləri. Qoz Köroğlu, sənə xəbər söyləyim, sənin Eyvazından xəbərin varmı? Yəni, Eyvazın əsir düşdüyü xəbəri Köroğluya verilir. Deməli, ən birinci olan ardıcıllıq, Nigar xanım, sənə deyim, bu gələn Eyvaz, bu gələn, həmin o igidlər başlarına durna teli taxıb gəlmişdilər, bu şeir o zaman olur və deməli, bir ilə başlayır. Bir ilə başlayan bəndlərimiz, üç bəndimizdə bir ilə başlayan cavab var, ona görə AC variantımızı dərhal çıxaq. Sonra birdən sonra gəlir, qoşun gəlib, dört yanımızı aldılar, belə nə yatmısan, ayıl Eyvaz xan, Eyvazı oyatmaq istəyirlər ki, artıq düşmən gəlir. Bu zamanda olur 3, birdən sonra 3. Birdən sonra 3 olan cavabımız deməli D və Y variantlarıdır. Bu zaman B variantı da çıxır. Və birdən 1, 3 və sonra Qoz Köroğlu sənə xəbər söyləyim, sənin Eyvazından xəbərin var mı? Axırda son yəni bu hissədə Eyvazın əsir düşməsi xəbəri verilir Köroğluya. Deməli, 1, 3, 6. Hələ ki, D və Y variantımızda uyğunluq eynidir. Sonra D, Y variantımızda gələn birində 2 gəlib, birində 6, birində 5. Köroğlu çəkər haşanı, bəylər edər tamaşanı. 2-də isə deyir, xəbər verin, dəllərim oyansın, tutulubdur bir Eyvazım əldədir. Bu, öncə baş verir, çünki Köroğlu dəllərə Eyvazının tutulduğu xəbərini verir. Deməli, 1, 3, 6, 2 testimizin doğru cavabıdır. Təhlil naminə 5 və 4-də də bax. Sonda isə onlar Eyvazı xilas edib gələndən sonra Nigar xanım sual verir ki, Köroğlu, de görüm, səndən də igidi varmı? Daha doğrusu 4-də bu sualı verir və Köroğlu da bu cavabı verir. 5-də isə Köroğlu çəkər haşanı, bəylər edər tamaşanı, mən özüm Aslan Paşanı, hərəniz bir xan üstünə. Burada da Köroğlu öz dəllərinə hücum işarəsi verir. Deməli, testimizin 25-ci testimizin doğru cavabı D variantı olacaq. Dəyərli şagirdlər, 9-cu sinif olimpiada izahı bu qədər. Bu olimpiada suallarında məntiqi testlər də var idi, müəyyən əzbərləmək tələb edən testlər, yəni faktoloji bilik tələb edən testlər də var idi. Bu baxımdan qarışıq tipdə hazırlanmış bir olimpiada idi və sualları da ümumilikdə çox keyfiyyətli hesab etmək olar. Düzdür, faktoloji sualları gördükdə biz o qədər də belə suallarla qarşılaşmağı xoşlamasaq da, amma bir biliyin, bir elmin
tərkibində faktoloji məlumatlar da olur, məntiqlə yanaşı, məntiqi təfəkkürlə yanaşı. Diqqətinizə görə təşəkkür edirəm.